Dünyada meymun çiçəyi infeksiyasına yoluxma halı 92-yə yüksəlib, ölüm yoxdur. Bu barədə Dünya Səhiyyə Təşkilatı məlumat yayıb. Bildirilib ki, mayın 21-nə qədər təşkilat 12 ölkədə virusa yoluxma faktı qeyd alınıb. Daha 28 hal araşdırılır. Qurum onu da açıqlayıb ki, yayda meymun çiçəyinin yayılması təhlükəsi var. Bununla bağlı xüsusi peyvənd yoxdur, lakin adi çiçək peyvəndi də meymun çiçəyi xəstəliyinə qarşı 85% effektivdir. Eyni zamanda Dünya Səhiyyə Təşkilatının Avropa ofisi yay aylarında keçirilən festivalların və digər kütləvi tədbirlərin meymun çiçəyinin yayılmasını artıracağından ehtiyat edir. Xatırladaq ki, Avropada ilk yoluxma halı mayın 7-sində qeydə alınıb.